Ajax indi önüşdədir, eynişdə. Eynişdəydi də. Şəpliyə şəpliyə gedir hamıya. Niye Van Dijk gündə dədələnməyir? Allah, Van Dijk bu boydadır da o da. Nə dəxilisi var ya? Məncə Qasperin çempion olmaq istəyir. Liverpoolla oynadıqları oyunda bundan daha qeyrətli oynamışdılar. 3 dənə dabıda pas verən oyunçular deyil. Mühün gəmsiz də konkret. Tottenham'ı şərh eləmək mümkün deyil. Hempel'de komandadır da. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Vuvuzela Media kanalında Qərb Ekspresi verilişinin növbəti buraxılışı efirdədir. Sponsorumuz Fuldur. Fərqli ləzzətlər üçün fərqlilərə baxmaq lazım deyil. Axtardığın bütün fərqliləri Fulda tapa bilərsən. Evdə, işdə, idmanda, istirahətdə, əyləncədə Ful çay ləzzət dadın və həyatınızı Ful yaşayın. Sizi təqdim edeyim, sonra bir Ful çay verilişə Ful davam edək. Qonaqlarımız həmşək kimi Samir və Emin aka Unai Emery buradadırlar. Buna Emery niyə o deyəcəm niyə görə qrupda yazılan sözə görə başlayaq. Nasıl olur? Hə? Nasıl söz? Samir yazmışdı deyir. Buna Emery də gəldi, heç nə yenmədi. Heç nə yenmədi sizdə. Həmbəlbəx komandadır da. Bugünkü gün fantasy-də geri düşməyimin səbəbi olan komandanın oyundan başlamaq istəyirəm. Arsenal və Newcastle. Sən hansı yaxşı hərəkətinə görə Arsenalın müdafiəçiləri salmışsan orada? Ya da qapçını? Qapçısı var. Müdafiəçisi var, bir də Havertz-i var. Saliba var orada. Müdafiəmiz Gabriel Zad. Yox, Saliba oynayırdı mən. Siz deyəndə kim nəzərdə tutursan? Mən keçən burada, keçən belə burada. Mən Arslan bahs eləmirəm. Arteta pazlamadım bura. Arslan. Amma kəllə getdi. Hə? Bir dənə kəllə getdi. Bildim. Edugas Gasparın kəlləsi getdi. Edon çıxartdılar. Sən keçən həftə onu pazladın, amma o nəticə çıxartmadı. Kim? Arteta. İşte Arteta özünə məsələ. Yenə Ben White niyə zamindədir, onu bilmədik. Kim oynayırdı sağdan? Partey. Partey çıxmışdı. 3 dənə oponent oynuyor da. Partey Merino. Merino ona yapışıb, Merino niyə lazımdır, mənə çatmır hər yerə. Hə, 3 dənə. Bir dənə Şoşini çatmırdı. Hə. Girdi də o da. Yox, startiyyətdə deyirəm. Nə hamısı? Nə Odegaard qaydırdı indi də. Zövə trenerovkaya başlayıb Odegaard. Yəni bir dənə onun olmağı bu qədər təsir edir də komandaya. Belə görsənir də. Orkestrin şefi də bu. Biz niyə bu orkestrin də zamini yox. Biz niyə bundan deklarasiyasının onun gəlməyi pis oldu. İndi bir dənə yoxdur. Ona pis olan oyunlardan biridir bu. Mərkəzi qarşılaşmalardan biridir. Yox, qəşəng amma maraqlı oyun. Aston Villa Arsenal amma nə maraqlı, vallahi maraqlı oyun deyildi bura. Newcastle yaxşı. Newcastle göy yaxşı vəziyyətdə idi. Newcastle Arsenal udacaq vəziyyətdə deyildi. Dən keçən il olsaydı deyərdim, hə. Okay. Amma bu ülke Newcastle odur. Sən adamadılar. Hə? Yox, keçəl ki Newcastle indi Arsenal olsaydı deyərdim. Bura inkişaf yoxdur da. Yəni pul xərclənir, amma inkişaf yoxdur və pul xərclənib inkişaf olmayanda da, yəni olunacaq şeylər bəllidir. 100%. Məhdi getməlidir. Heç bir oyunçu inkişaf etmir. Saka necə qaçır, elə də qaçır. Declan necə müdafiə olunur, elə də müdafiə olunur. Keçən oyun Liverpoolla oynadıkları oyunda bundan daha qeyrətli oynamışdı. Emin'in yaxşı sözü var. Liverpool bir xal dalınca gəlmişdi. Hə, odur. Liverpool udmaq istəmədi, yoxsa udardı. Liverpool gördüm, Bournemouth orada bir dənə qoydu ya City-yə. Bournemouth ikincini vuran kimi Liverpool sırası ikinə vurdu. Qəşəng. Yəni həqiqətən Bournemouthun son 3 oyunu yəqin ki yadınızdadır. Arsenal, Aston Villa səfəri. Sizə də baxmışam. Tottenham. Və indi bu oyunu. Ondan qabaq da Tottenham. Ona və Tottenham. Tottenham niyə yemişdilər onlar? 3-2 yutdular. Təkrar. Tottenham olsa keçən tutmuşdu. Tottenham keçən. Tottenham sağ. Tottenham, Arsenal, Aston Villa və bu sonuncu oyundan nədir onun adı? City oyunundan. Səhv qazandıqları xala bax. Səhv baskı gətiriblər. Hə, İraola. Eyni şeydən bölgədən 3 dənə məhdi çıxıb. Xabi Alonso, Arteta və İraola. İraola'dadır. Arsenal ən səhvini gətirib. Bax, İraola, İraola. Yəni inansan Bournemouth-un sastavı yəni oynanan sastav deyil. Yəni bu futbolçuları bir yerə yığsan, İraola çıxart, kimisə qoyur, 3 dənə dabada pas verən oyunçular deyil. Mühün gəmsiddə konkret. Yəni prosto İraola nəticə eləyir ki, bu oyunçular City ilə də ataka çıxırlar, brad. Yəni lüboy komanda ilə Bournemouth çalışır, öz tərəfində oynasın. Kontratak zədə oynamır, öz tərəfində oynayır. Oyun göstərir, qıqam, düzdür. Amma kompani kimi oyun göstərib ikinci liqaya düşmürdü. Yəni Bournemouth United klub kimi mənə heç o xoşuma gəlməmişdi. Amma Eddie Howe indi qaqli. Bournemouth qaldı liqada. Yaxşı da oyun göstərdi. Bavara gələn İraloğan alacaq. Yox. Mümkündür. Same logic də bu.
Yox, hələ liqada da saxlayır. Hələ liqada saxlayır. Saxlayır. Və o xallarına bax ay adam. Saxlayır odur Arsenal odur. Sən odur ki, Totuşudur. Sən Bavariya da Nitsili. Bürlü bunlardan adamlar üstünə. Sən Bavariya niyə deyirsən bura? Bavariya niyə deyirsən? Bax Maresca niyə görə götürdülər? Leicester Championship-da absolyut çempion oldu. Həmçinin Kompanyada Championship-da Burnley absolyut çempion oldu. Sonrakı ildə Burnley liqaya düşəndə sən desən Andoni yox da burada, yəni o səviyyədə Premier Liqa səviyyəsində Andoni səviyyəsində oyunçu var Bournemouth-da. Bir dənə. Kim? Kluivert. Yox, Kluivert deyil, Semenyo. Semenyo. Deyil də burada. Valla deyil. Nə Andoni göstərir? Nə göstərir Andoni? Andoni oynayır da. Yox, nə oynayır burada? Oynayır da, qolunda var. Adı adı zadı var. Portuqaliyadır, yox. Benfica-dan. Benfica-dan. İngiltərədən bəs Manchester United Chelsea oynayır. Mən United Chelsea oynayıb və gözlədiyim gördüyüm ən maraqsız oyun. Mən həmişə Manchester Chelsea oyunlarını belə gözləyirəm ki, nəsə burada nəsə ola bilər. 10-10-da 8-dən nəsə oldu. Hər oyun gözləyir ki, burada nəsə ola bilər və heç vaxt da heç nə olmur. Yəni son illərdən mən danışıram. Keçən ildə son saniyədə Chelsea olmasa yenə titr olurdu. Amma Van Nistelrooy şey elədi bura, düzəltdi oyunu. Ya oyunçular oynamağa başladı, ya Van Nistelrooy düzəltdi. Nəsə baş verir Manchesterdə. Hə, məncə oyunçular o oynayırlar. Baxışım qaçır uzaq. Məhcəmi bax hələ. Oyunçular oynayırlar ki, təzə məhcəmi yəndə özdən görürsən. İndi şeydir, nə danadır. Amma mənim üçün mərkəzi oyunçu idi bura. Tottenham Aston Villa-dır. Yəni ümumiyyətlə, yəni subyektiv söhbət, obyektiv mərkəzi oyun Tottenham Aston Villa-dır. Həm oyunu olaraq mərkəzi oyun kimi oynayır. Çünki Manchester indi Kərbəla, biz Ruben Amorim-dən danışacaq da ona görə. Oo. Biz nə hər eləyirik? Tottenham Aston Villa-dan danışmaq. Tottenham-ı şərh eləmək mümkün deyil. Tottenham bu günlər Aston Villa 4 dənə vurdu, düzdür? Həftə içi Galatasaraydan 3 dənə bıraxmayacağına qarantiya verə bilirsiniz. Yox, heç də. Bu komandanın yəni Aston Villa-ya 4 dənə vurub Bournemouth-u uduzan komanda. O bütün mövsüm belə roller coaster olacaq. Sizə bir şey deyim. Yəni danışmaq et Ante Postecoglou-nun oynatdığı oyun birbaşa günlük performansa bağlı oyundur. Celtic-də də belə idi, burada da belə. Günlük performans varsa var. City-ni udacaq. Hə. Yoxdur. Bir performans yoxdursa. Plan B yoxdur da yəni. Ipswich-ə uzacaq. Prosta mən nə xoşuma gəldi. Orada bir moment var idi. Hesab 1-1 olanda Heung-minsonu meydan açıdan çıxartdı. Nəsə gördü ki, yəni. Aston Villa çox Heung-minsona bağlı oynayır və o flankdan heç nəyə, yəni bu flankdan o flankı topa ata bilmir. Johnson pasdan da boşdur. Heung-minson oyundan çıxardan kimi double 3 dənə vurdular da həmin o flankdan, Johnson flankından. Johnson səndə var idi, səndə var. Mən tullamışdım, sən göstərdin də. Mən tullayan kimi onu, tullayan kimi onu. Johnson vurur, klassikdə Johnson dabdal gol vurur da. Mən onu da aldım. Milli fasədən əvvəl aldı. Amma, sonra aldım. Amma milli fasədən əvvəl mən tullatmırdım. Millidə də gol vurur dedim, daha pis yox. Hazırdı. Hazırdı. Pişi bücü. Yaxşı Johnson, yaxşı. Qəşəng oyunçudur. Başım maraqlı tur. Maraqlı tur deyil. Bir zor tur. Zor tur. Liverpool Brighton. Bizim mən komandamızda maraqlı tur deyil. Liverpool Brighton oyunu vardı. O da gecəyinə. Yani, Samir oyundan, Veş'dən qaldı ki, turun mərkəzi qarşılaşması Liverpool Brighton demək. Fərdi Kadiye oğlu. Fərdi Kadol. Vurmuşdu da adam sonra. Özü də right midfield oynayırdı özü də. Bax, yenə gəlirim. Bax, yadınızdadır mən fantasy-də ilk turda çox bərbat oynadım. Çünki mən Gakponu salmışdım. Hmm. Bir nəfəri də salmışdım. Gakpo neçə oyun oynamadı şeydə. Mən basitən 0-0 yıxırdım. Gakpo indi görəndə aparır. Sənin söz və qüvvət, nə bilim ya, sənin söz və qüvvət olmasa da belə deyəcəm. Bu mövsüm klublar bu rotasiyanı çox eləyəcəklər. 100%. Şeyə görə. Yadda da turnir var. Yes. Çox eləyəcəklər. Burad. Çempionlar qalsa 6 oyuna 8 oyuna qalxıb və bəlkə də 10 oyun. Bəlkə çox oldu. Bəli. 2 dənə play-off bəlkə də düşəcək. Və can, məsələn bu dəqiqə Bavariya, yəni dəqiq deyil ki, 8-8-ə düşəcək. 2 dənə məğlubiyyəti var bir şey. Nağdı. Başa düşdün? Də böyük sual altı. Hə, liqada oyu, nə bilim, öz kuboku, öz liqası, canım sağ desin. Klublar arası dünya çempionatı. Bunu biz görəcəyik. Yəni Millətlər Liqası da var hələ. Əvvəl ancaq Pepin Sastavın bilmək olmurdusa, yəni Pepdən oyunçu almırdıq da fantaziyadakı bilinmir kim oynayacaq. İndi Liverpool da elədi məsəl üçün. Bir gün Nunez oynayır, bir gün Diaz oynayır. Jota yenə drama aldı. Yazıq Jota da oldu. Valla yazıq. Oyuncu da öyle onsuzdu. Başım bıraktı. Yox, burada travmalar imkan verimli oyuncu olsun. Jota bomba oyuncu. Neyin travması diye. Özünə yaxşı baxsın. Hər dəfə eyni recidivdir. Özünə yaxşı baxsın. Özünə yaxşı baxsın. Nə bilim. Yani. Bir il oynamasın düzəlsin. Bir pulda oynayır da. Niyə Van Dijk 40 milyon pul? Niyə Van Dijk gündə dədələnmir? Van Dijk bu boydadır da o da. Nə dəxlisi var? Ya adam olmaz. Yaxşı, Robertson niyə canı yoxdur? Niyə canı desə yoxdur? Robertson Şotlandda, ola sə də. Hər şey bir şey qoyur. Elə olmalı. Hər şey bir şey qoşur, bilet. Sən də elə. Nəsə qoşmaq lazımdır burada. Nə deməliyəm? Ardan bilirəm niyə zədələnir. Zədələnir də qardaşım. Vitinya niyə zədələnmir? Canı desə yoxdur, Portuqaldır. Vitinya. Vitinya. Vitinya qədər mübarizələrə girir. João Neves, ha, boyda da João Neves. Bu
Doğrudan Portekal'dan orta boy 1.56 saatte diyorsun. Onu mu hamsu? Ama hele ben önce Portekal'da futbolcuların bazı boy gördümse Pedro Gonçalves. Bizimki burada nesi var? Pedro Gonçalves, Rafa Silva, Vitinha, João Neves. Yani biz sence hokka verecek. Nasıl elizi? Bu teze nesilden. Bu zırraşma gelir. Pedro Neto. Zırraşma gelir. Yo başım bırak. Pedro Neto. Başın sağ ol. Çok bak. Kansi sağ ol geçeydi. Ejdalar. Onu da başım bırak. Alacaklar onu. Görey. Hala aldı Juventus'ta da. Yok loan'du hele. Yani release clause'da yoktu yani şeydi. Her zaman pulun verip almalı. Serie A şampiyonumuz olacak deyilən, ən çətin oyunu Inter oyunu olan, amma gəlib Gasperinin qabağında mından çıxan olacaq da bura. Napoli şampiyon olacaq. Retegi 9 oyuna 9 gol. Bu dəqiqə mən inandıram ki, La Liga'da oynasaydı 100 milyon release clause qoyacaqlar dəqiq. Gəlsəm söz deyim. Qoman deyim sonra sən deyim. Hədi bir şəmlə söz. Adamola Luk adam nədir o? Adamola Lukman. Lukman. Adını deyemedim. Lokman. A demola. Logman. Ha, Logman. Yaxşı olandır. Niye? Denen niye? Bu dağıvı Çempionlar Ligasında, Fantezi'de kapitan koymuştum Celtic'in önüne. Hansı Celtic 7'den bırakıp gelmişti de. 10-0-0 kurtardı. Hafta sonu 2 gol çast elədi. Napoli'de 2'den soktu. Helal olsun. Onun cürü de Liga. Sen oğlan dörsün. Yani bence Gasperini şampiyon olmak istiyor. Gasperini kim diye dedim. Sen zaney. Gasperini şampiyon. Yani Mart ayında Gasperini. Yok, burada bir tane daha yazdık Mart ayında. Gasperini'nin kamanması. Gasperini şampiyon olacağı düşünceden yoksa yok. Yok yok. Ben sana diyeyim. Gasperini'nin kamanması kesinlikle bu yana zayıflamayıp. Kop minus gelip ama yerine Lazar Samardžić gelip. Ne kop minus? Kop diyelim Gasperini'nin kamanması. 19-13 gelip. Kulak hasta. Esas'tan da. Bu komandanın driveri vardı bir nefer. Teyon Kop minus. Adam keçən seriyada 70% şot akürensindən yəni yerindəydi. Və cəmisi belə deyim də 50 dənə udar vurmuşsa qapıya, 10 dənə udar vurmuşsa qapıya bunun 7-ci gol olmuşdu. Yəni çox az udar vurur və vurdu da gol olmuşdu. Bu adam gedib yerinə Lazar Samardžić gəlib. Siz elə də zəif oyunçudur. Yəni bir tık bəlkə bir level şeydən aşağıdır. Və loan gəlib bu adam. Bunu biz çox görmüş yaxın. Plus, birinci dəfə deyil Atlanta belə oynuyor. Atlanta birinci dəfə deyil belə olsa da. Amma Atlanta bir gəlib birinci yerə. Bundan yaxşı mövsümlər olur. Hələ bilmirik. Olur bundan yaxşı. Olur bax, olur. Keçər bundan yaxşı. Keçər. Yoxdur ümumi olaraq. Çempionlar Liqasının yarım finalı olur. Yox, daha qüvvətli səslə demirsən ki, Atlanta çempion ola bilər. Yox. Yox, mən bir şey niyə deyirəm? Demirəm, Atlanta bomba oynayır falan söhbəti deyil. Mən deyirəm ki, Gasperini ilk dəfədir ki, mən Atlanta oynayır. Düzdür, Inter 4-0 uduzublar falan. Amma o oyundan sonra mən Atalanta oyunlara baxıram və Çempion Liqasını desən Celtic-dən 0-0. O da deyir ki, onlar heçə qaldılar, onlar Celtic-i əzməyə də bacarardılar. Prosta başa düşür ki, bu dəfə o fokuslanır tam olaraq Serie A. Və indi Serie A-da problem var. Yəni Napoli deyirsən də çempion olacaq, amma yavni çempion deyil. Tam olaraq demək olmaz ki, Napoli çempion olacaqmı? Napoli özünün ən bomba sezonunda sastı demək olar ki, dəyişmir. Plus minus, daha Asimkin, Zilinski gediblər. Onların yerinə gələn oyunçularda, yəni Lukaku, okey, Conte ilə zor oynayır, amma Asimkin daha yaxşı oyunçudur hal-hazırda, nəinki Lukaku'dur, ümumiyyətlə götürsək, overall. Napoli çempion tam olaraq dəqiq deyil. Inter bilinmir nə edir. Juventus okeydir. Inter Juventus okeydir. Yo, Juventus da savaşacaqdır. Savaşacaq Juventus. Yəni də laxlayır da ucu. Milan o f***lub. Lazio o f***lub. Atalanta? Lazio Juventus'dan daha yaxşı oyun göstərir. Gasperini. Nəticəl də eləyə bilər. Ama daha yaxşı oyun göstərir. Və Gasperini, yəni o canavar kimi deyib, bir nəfərə tişdiyib və hiss edir ki, mən çempion ola bilər. Məndə o hava var. Yəni mən bunu hiss edirəm. İkinci Roma gəlib çempion olar burdan. Atlanta. Roma heç cür. Yəni Roma olar amma Atlanta yox. Roma şey. Daha indi Retegi dedin ha sən. 9 gol. Yəni bu futbolçunun qiyməti onsuz da yoxdur. 0 da olmalıdır. Niyə görə? Çünki Gasperini ilə Lüboy napadayışı vurur. Zapata, Skamaka, Muriel. O qədər vurmadı. Nə Zapata o qədər vurmuşdu, nə Skamaka. Nə qədər Zapata. Qardaşım Zapatanın sezonu var idi 20 gol vurmuşdu. Anladım. 9 oyun ard-arda, ümumiyyətlə bir nəfər mənə göstərir. O başqa məsələ, Skamaka 8 oyunda dalbadal. Gasperinin qoy qırağa. O boyda liqadan heç özüm heni göstərmək eləmir. Skamaka 8 oyunda dalbadal Avroliqada vurmuşdu da Gasperini ilə. Fərqi nədir? Yəni Avroliqa bu. Okey, deyil, bu burada vurur. İndi bilinmir. Və bu oyunda vurmadı. Görsən Napoli. Napoliyə vura bilmədi. O başqa bir səviyyədir. Napoliyə vura bilmədi. Napoliyə kim vurdu? Lukman vurdu Napoliyə. Kim vuramadı Napoli? Retegi vuramadı. 3-cü gol çıxdı. İkisini vurub birini ikisini Lukman vurub birini Retegi vurub. Yani okay. Ben İtalya'da bu yıl Lazio'ya azar şeştireyim ve bizi izleyen hamileyde mesele açıyorum ki Lazio'nun. Bir de ben de prognoz edeyim de. Çempiyonluğa oynayacak Atalanta.
İkinci yer zat. Həmişə oynayır. Yo, ikinci yer zat. Yəni 4 yox. 4 yox. 4 onsuz qutarırdı, amma ikinci yer məncə tutardı. Yox, düzdür, keçən 4 balon yox qutarmışdı. Birinci yeri bilmirəm, amma ikinci yeri məncə tutardı. İndi Napoli ola bilər. Məncə. İstəmirəm Napoli olsa, amma Conte-nin taktikası var da, gedir güclü rəqiblərə uzur, zəifləri tap-tap-tap şəpləyir. 1-0-1-0 bu. Bildim də bura. Bu liqanın papasıdır. Deyil. 2 dənə fərqli komanda çempionluğu var da. Kimin var bir dəqiqə? Məhzlərdən kimin 2 dənə fərqli komanda çempionluğu var? Allegri'nin var. Allegri. Bir dəqiqə işləyir Allegri. Bir dəqiqə işləmir amma. Sonra bir dəqiqə işləyənlərdən kimin 2 dənə fərqli komanda çempionluğu var? Burada hamısı cavan məşqçilər. Tə kimin ol, kimdə olacaq bura? Interi deyirsənsə şey olaraq, rəqib olaraq. İndi okey, Napoli'nin dediniz ki, okey. Interi deyirsənsə, Inter Venesiya'nın əlindən hakim qutardı. Ha. Gidip bakarsınız şeylə. Baxdım da mı? Hə, baxdım da. Elə qol. Bir-bir oldu, o dəqiqə çevirdim, görüm nə oldu bu. Bilirdim. Səbəb o deyildi amma. Sırası 3 dəqiqə, 5 dəqiqə baxdı. Əgər bir problem varsa, vara baxan kimi gözün ki, əlinə deyib. Geçsən bu yana. Napoli'də çempion görmürəm, brad. Anladım, okey də, bəs niyə görə bu cür səhvləri yenə də baş verir, təyinmədə qoyunasında. Mən onu anlamıram da. İndi okey, İtaliya seriyasında normalda 10-cu turda sən təxmin edirsən ki, 95% Inter çempiondur. Nə bilim, 95% Napoli çempiondur. Əslində olmalı da, Burad. İndi İnzaghi çempion olmasa İnzaghi göndərilməlidir. Bu mövsüm İnzaghi'nin mütləq dominasiyasına keçməli idi. Niyə? Yoxdur. Rəqib yoxdur. Hər şey var. Bəlkə Çempionlar Liqasını unutmaq istəyir. Çempionlar Liqasını unutsa. Yox, mən demirəm Çempionlar Liqasını unutsa. Çempionlar Liqası 4-də 1-də yenə Atletico Madrid gəldi, şapalaq vurdu. Tutaq ki, 8-də 1-də. Liqada əldən çıxdısa, İnzaghi gücü yəni evə. Çünki bu il olardı olan heyə. Bu il onlara heç kim oturmayıb bura. Bax, Milan məhci dəyişib, Juventus bütün var yoxu dəyişib. Napoli sastavın yarısını dəyişib, məhci dəyişib. Atalanta 19 nəfər gedib, 20 nəfər gəlib. Elə bir sirkulasiya olub. Yəni gibi yoxdur. Kim gələcək İnzaghi yerinə? Allegri. Yox da, o deyil də burada. Kim gələcək? Simeone gələr, düz deyir. İnzaghi'ni yenə saxlamaq lazım. Simeone. İnter ağılsızlıq eləyə. Moratti belə ağılsızlıq eləməyəcək. Mən Moratti şəxsi tanıdım. Qovulacaq qədər qəbahətdir də o. İnter bu il çempion məncə. Yox. Məncə yox. Yəni tez belə məşqləri... Burada verməməlidir bu. Yox, rəqib yoxdur, qardaş. Fransada nəsə var tema? Marselin... Yox, qəşək tema var. Nədir? Ajax. Həftə içi Feyenoord, həftə sonu PSV. Hə, iki oyunda olub adam. Farioli, brad. Oyun da yoxsa. Ajaxda dillər çökür, amma Ajax oynayır. Oyun sənin yoxsa tanımıram. Fritz, nə bildim ki... Akademiyada olsun. Tam uşaq gətirirlər. Bəzi köhnə məşqçilər var ki, qartal simvolu olan klubun məhçiliyini eləyib. Deyir ki, bəs Farioli neyiniyib? Onu Karagümrükdən çıxdı da, Karagümrükdə şeyləmişdi. Birinci Alanya Sporda köməkçi məhçi idi. Sonra nə bilim, Karagümrük. Sonra oradan getdi Nitsa. Oradan da Ajax. Nitsa oyun çıxartdı da. Ajax'ın məhçisi olmaq məncə özü bir şeydir. Nüfuzdur. 100% Və Antalya Sporda da Ajax'da. PSV kimi canavarı geridən gəlib odmaq. Onda 2-dən geri dönüş oldu da. 1-0-dan 2-1. Yox. 1-0, 1-1, 2-1, 2-1-dən də geri dönüş elədi Ajax. Gülkün, nə istəyirsən başqa? Həftə içində yəni Feyenoord udmuşdu səfərdə özünü. Xalın nə qədər, Ajax çox arxada idi. Axırıncı dəfə Feyenoorda baxanda çox arxada idi. Çox fərq olmalı səfərdə. İndi, baxaq. Çünki hamı deyirdi, mən Hollandiya Ligasını elə izləmirəm. Bursa Avroliqada izlədim, Beşiktaşdan Qarabağın oyunları izlədim. Hamı yazırdı ki, Ajax indi enişdədir. Enişdəydi də. Şəpliyə gedir hamıya. 7 xalı var. 2007 oldu. Üzr istəyirəm. 7 oyun. 7 xalı 2000 ola bilər. Mən bilirəm ki, 10 oyuna 25 xalı var. 27 də PSV-dədir. 30 PSV-dədir, amma bir dənə oyun əskiyi var da, şeyin Ajax'ın. Hə, deyirəm. Hə, okey. Ajax bir dənə olsa, 28 olur. 10-da 10 başlamışdı, hə, düz deyirsən. Okey, keçək Bundesliga-ya. Dortmund, Leipzig oyunundan. Sən azərkeş olduğun uşaqlar. 3 oyun davada uduzdu Dortmund. Düz izlədəlilər çoxdur. Yəni əsas şeylərdən biri, əsas oyunçulardan biri. Amma zədəlilər həqiqətən çoxdur. Nə mənə də? Yəni, dalbadal oynayanda artıq yenə zədəlilər oyunçu verirsən. İndi yenə Çempionlar Liqasında oyunu var. Həftə sonu yenə oyunu var. Hə, həftə sonu, həftə içi kubok oynadı, sonra Çempionlar Liqası, nə bilim nə. 3 dənə oyun dalbadal uduzdu ondan sonra. Amma bu reaksiya bu momentdə məncə Nurin xilas elədi. Çünki Leipzig, yəni elə belə rəqib deyil də. 2 dənə uduzmayan komanda var idi.
Bavariya ilə Leipzig. Mən çatmayan komanda mənə Leipzigdir. Çatmırdım. Mən də çatmırdım. Onlar Kamerisə. Atalantadan 5 bitərdilər onlar. Kamerisə. Elə bir Britney Spears-dir də burada. Nə bilim onlar. Yox, amma gör nə oyunçular. Kimlər? Britney Spears normal. Kukuş oradan çıxır. Sobosla. İni kukuş. Dünya çapında final oynadı kukuş. Zamende oturur bilin. Dünya çapında finalda zamende otururdu. Doğru istifadə edən bir mən nə edeyim? Mən istifadə edirəm dünya çempionatı finalına çıxıram. Nə qoz deyirəm. Upamecano, kukuş. Hamısı bir kukuş. Okey, mən kukuş mən çox sevirəm. Yəni bomba futbolçu. Amma Kanate, Upamecano. Yəni bunlar niyə futbolçu olublar mənə çatmırdı. Yəni bunlar Kanate bu il bütün oyunları ilk 11 başlayıb. Gəl bax gör niyə futbolçu olub. Bu illər qəşəng oynayır. Van Dijk'in yanında hamı qəşəng oynayır bura. Yaxşı da. Matip də qəşəng. Matip də zor oynayırdı bura. Amma niyə oynamadı o birisilər Kanate oynadı. Məncə Upamecano Kanatedən elə qabaqdadır. Yox. Məncə. Yox. Çünki Kanate Upamecano yaxşıdır. Upamecano. Yani onların birgə çıxdığı Saliba hamısından birgə çıxdığı U21 yarım finalı var idi. Niderlanda Ziksə məhv elədi onları. Məsələn həmin oyun. Tam yadımda deyil amma Niderlanda nə oyunda yəni o adi səhvlərdən verdilər. Robi. Amma mən milliyə baxıb şey eləyirəm də, deyirəm də Upamecano bir addım qabaqdadır onlar. Mən ləzzətlə bilmirəm. Şey ümumiyyətlə kim çıxır şeydən? Leipzig'dən baxırsan indi Open'də növbədə Open'dən. Yani. Open'də çıxıb ora gəlir bax Murad. Yo. Hə, onsa hamı çıxır ora gəlir. Oradan gəlir. Yo, yo. Şeşko məsələn çıxmamışdı, ora gəldi, çıxdı. Nə bilim Murad. Heç oğlum məndə Open'dən gəlir Brügge-də, hə? Yo. Lansdan, Lansdan. Lansdan, əsas Lansdan. Lansda olmuşdu o şey. Lansda gol. 35 milyon Lansda pul verir. Zəsburqda Leipzig gözdə. Leipzig cəmaatda 40 milyon pul verən şey adam. Axırıncı Red Bull'dan, yəni Red Bull sistemini götürsək, Mane. Ondan sonra Leipzig'in en bomba s**şı kimdi? Sağ ol. Leipzig'in en bomba s**şı kimdi? Keita. 80 milyon. 6 ay evvelceden. Nebi Keita. Yanvarda dediler ki bu adam yılda gelecek Liverpool'a. 5 yıl oynadı. Yok şimdi harada oynadı bir dakika. Werder Bremen'de. Werder Bremen'de. Werder Bremen'de. Türkiye'ye gelirdi. Gelmedi. Arası gelirdi. Yarım milyon kupsuz asıl kalmıştı. Nebi Keita dayak verdi. Çünkü klub yanırdı. Klub dedim 80 milyon vermeyeceğim. 5 yıl ben bunu oynatacağım. Ya bu oynamalıydı. Klub demiş ya. Klopp derbi de böyle. Dortmund. İndi Leipzig'de işleyir axı. Klopp derbi de. Ama Nuri... Yani, Werder Bremen'de 2 ile 3 de oyuna çıkıp. Nuri'nin komandosu o reaksiyonu verdi. O reaksiyonu vermeseydi yani Dortmund için mövsüm artık. Halbuki yaxşı başlamışdılar mövsümü. Hə də 10 dirəm. Bu riskli oyunçu oldu. Özür ya amma zor idi. Səfərdə oradan burada. Bura səfərdə oynadanmış. Səfərdə başa. Bir yüz tam göşə. Bacarmır da. Klubda bacarmır, liqada bacarmır. Səfərdə heç nə. Güclü ilə bacarmır, zəif ilə bacarmır. Kimdən bacarır? Augsburg-dan da bacarmır, Real Madrid-dən də bacarmır. Öz meydanında hamı ilə şeydir, amma səfərdə nəsə. Öz bax bu Dortmund nə qədər pis olursa olsun. Məsələn indi Dortmund oturub baxırsan ki, adam Çempionlar Liqasının finalıydı. Növbəti mövsüm. Ya Almanya'da çempionluq oynamağını gözləyirsən də filan başmışsan amma o özə oyunçular da alır, baş məhcizat dəyişir. Elə bir ki, nə bilmək, Anton, Manton, Girasim rəsə oyunçu alıb da qaqış bu. Bax, səfərdə oynayanmır, mən heç evdə də oynayanmır, amma o 80 bin azar şey var ha. Onlar o oynadı. Onlar onun məsələsi, Leipzig oyunu olaraq apardılar mən. Keçən il Atletico Madrid oynadıcadır. Konkret azar şey apardı, İbrad. Konkret azar şey apardı. 1-2 idi hesab. Dortmund bilmirdi neynəsin. İngiltərədə Enfield, orada da şeydi orada. Prosto mənə çatmadı bir sənə Fulkrum'u satdılar West Ham'a. Yaxşı elədilər. Giraz yaxşı aldılar. Giraz nə? Giraz nə aldılar? Fulkrum Rusdan yaxşı oynuyordu axı. İndi yaxşı oynuyor. Nə bax keçən mövsüm? Yox, keçir. Dortmund'un içində, yəni Dortmund'un oyunçuları. Bildimdə qardaşım biz Svaskası var idi da. Bildimi mən səhv başa düşdüm. Mən də deyirəm ki, Fulkrum eyni yaşlıdılar da. Mən də deyirəm ki sənə. Fulkrum 31-32. Mən də deyirəm ki Fulkrum oynadığı Dortmund Çempionlar Liqası finalına çıxdı. Biz elə Girasini oynadığını görməmişik də, görək. Yəni arada da komanda da fərqi var da. İndi Girasini mən deyəmərəm ki, niyə vurmursan qaqa 20 dənə? Komanda fərqi var axı. Bəli, həmin komanda. Orada hər şey onun üstünə qurulmuş. Mən deyirəm ki, yəni plus minus eyni şeydilər də. Yox, deyillər də iş orasında. Nə bilim, yəni plus minus eyni şeydir. Transferlər yaxşı eləmə vəzində elə bir pis elədi Dortmundu. Söhbət ondan gedir. Onu qeyd edirəm, deməli pisdir də. 150-200 milyon pul xərcləyir. Sən desən ki, yaxşıdır, pisdir də deməli Girasi. Pis, Girasi. 88 ildir Bundesliga, 2-ci Bundesliga-da oynayırdı. Girasi pisdir, çünki komanda pisdir. Bundesliga demişkən. Girasi olsaydı Stuttgart-da. Mahir, Krasavçik. Girasi olsaydı Stuttgart-da. Hə. Stuttgart bir dənə oyuna 20 dənə zərbə vurur qapıya. Bro, one season. Fərqi yox da. Real Madrid 20 dənə vurur. Juventus-da 20 dənə vurur qapıya zərbə. Girasi oradan yenə vuracaqdı 2-3 dənə. Hə də mən də onu deyirəm də. Buyur oyna. Problem Dortmund'da onu deyirəm. Problem Dortmund. Girasi de değil. Fulkrum Dortmund için əla oyuncudur. Ha bu Dortmund için əla oyuncudur. West Ham için. West Ham için zamendedir. Ey şeydedir. Lazarette'dir biraz. Bırak Premier Liga oyuncusu 4'e. He Premier Liga alıp. Lazım 4'e. Ola Petegi Meşli değil. Fulkrum Premier Liga oyuncusu değil. O da oyuncusu değil. Okey. Bu Vuzela Media kanalında Qərb Ekspresi verişinin növbəti buraxdınız. İzlədiniz. Fulun baş sponsorluğuyla.
Fərqli ləzzətlər üçün fərqli ilə baxmaq lazım deyil. Axtardığın bütün fərqliləri fullda tapa bilərsən. Evdə, işdə, idmanda, istirahətdə, əyləncədə full çək ləzzət dadın və həyatınızı daha full yaşayın. Çağıra qatsın.